Hər hansı bir ölkədə hər addımbaşı lombardlar, yüksək faizli kredit mərkəzləri və mərc oyun məkanları açılırsa, bunu iqtisadi inkişaf adlandırmaq olmaz. Bəli, bunların hamısı iş yeridir. Amma hər iş yeri iqtisadi inkişaf demək deyil. Bu iş yerləri insanların pul qazanmasından yox, pula ehtiyacının artmasından xəbər verir. Çünki bunların sayı çox vaxt işsizlikdən və insanların maddi ehtiyacından yaranır. Əgər hər hansı bir ölkə istehsal müəssisələri və kənd təsərrüfatı sahəsində inkişaf edə bilmirsə, həmin ölkənin az maaşla çalışan vətəndaşlarının maddi ehtiyacından yeni dırnaqarası iş yerləri açılacaq və bu iqtisadi uğur kimi təqdim olunacaq. Yerli istehsalatı olan istənilən ölkədə istehsalçı qazandıqca müəssisəsini böyüdər. Müəssisə böyüdükcə tikintidəki fəhlənin də, ambarda maldaşıyanın da, marketdəki kasserin də maaşı artacaq. Yoxsa xaricdən məhsul ixal edib yüksək qiymətə satmaqla nə yeni iş yerləri açılar, nə də işçi yaxşı yaşayar.